Müharibə dövründə bizim üçün canlarından keçən qazilərimiz var. Onlar üçün əlimizdən gələni etmək borcumuzdur. Bugün də əməliyyata ehtiyacı olan qazilərimizə xidmət göstəririk. Bu sözləri Professor Vaqif Qələndarov Səhiyyə televiziyasında hər həftənin şənbə günü axşam saat 9-da yayımlanan xüsusi xəbər buraxılışında deyib. Dövlətimizin dəstəyi nəticəsində Heydər Əli fondunun xüsusilə burada diqqəti və dəstəyi nəticəsində belə çox xəstələrimiz var. Bunlarla biz hələ indi də əməliyyat edirik, onları bərpa edirik. Həm gözəlliyi, həm də funksionallığı. İlk olan və ən çox yadda qalan əməliyyat hansı oldu? Ən çox, mənim üçün belə bir dəhşətli bir əməliyyat vardı. Demək, ayağını qəlpə dağıtmış tankın qəlpəsi. Amma vaskularizasiyası yoxdur. Artıq ayaq canlılığını pozmuşdu. Biz o toxumanı yenidən bərpa elədik, oraya yenidən toxumu köçürdük və artıq o bizim o qazimiz o ayağını itirmədən, protez istifadə eləmədən belə deyir, o ayağından həyata davam edir. Bu böyük bir şeydir. Qəza bomba düşüb partlayıb, alnı, sifətinin dərisi qopmuş, göz qopaqları zədələnmiş xəstələrimiz vardı. Məsələn, bunların sayları çoxdur. Amma məni ən çox təsərrətləndirən, ən çox sevmiş verən həmin qazimiz hələ də görəndə deyir ki, mən artıq özümü çox qürurlu hiss edirəm. Professor həmçinin pasientlərə çağırış edib. O deyib ki, plastik cərrahiyə etdirmədən öncə seçdiyiniz mütəxəssisi yaxşı araşdırın. Təəssüflə yanaşıram, qəzəbli deyil, çünki bu bizim üçün deyil, Azərbaycan üçün deyil, dünyanın hər yerində. Türkiyədə də belədir, İtaliyaya getmişdim, orada da belədir. Dünyanın bir çox ölkələrində... Bəs insanlar niyə gedirlər araşdırmadan həkimi? Son zamanlar bu sosial mediyada Instagram, ondan sonra müxtəlif şeylər ki, TikTok buralarda bəzi şəxsi paylaşımlar olur. O paylaşımlarda mən çox xahiş edirəm ki, biz indi izləyicilərimiz var. Orada ki, hər hansı bir mütəxəssis seçəndə onun ən azından bioqrafiyasına, avtobiografiyasına baxsınlar. Haranı bitirib, nədir, hansı sahənin mütəxəssisidir, onu seçib geçsinlər. İnsanlar doğru mütəxəssis seçmədiyi zaman uğursuz plastik cərrahiyyələr həyata keçirilir. Nəticədə isə sadəcə həmin həkimin deyil, bütün səhiyyə sahəsində çalışan plastik cərrahların nüfuzuna xələl gəlir deyə professor fikrini tamamlayıb.